gördük. Hoş gördük Erbeniz örmətli tamaşaçılar. Bu milyonların şovsudur. Verilişimizin baş sponsoru Azərbaycanın və regionun ən böyük bankı ABB. ABB, müasir, faydalı, universal. Böyük seçim var idi və böyük seçimdən keçmiş iştirakçılardan biri də bu axşam 100 min manata iddialıdır. Qarşılayın, Zaqatala'dan Simuzer Qasıməliyeva. Hoş geldiniz Simuzer. Hoş gördüm. Görürüm ki tek değilsiniz, bacınızla gelmişsiniz. Bəli, hem de ikizimdir. Oo. Bəli, oxşuyursunuz. Yaxşı, evde kimi koyup gelmişsiniz? Bacımı ve anamı. Doğrudan, bir bəli. Bacınız da var. Bəli. Ne güzel. İndi bir mesele var. Siz 100 min manat kazansaz, 100 min manat kazansaz, indi belki de adama inandırıcı gelmir ama bu mümkündür. Eğer bu baş verirse, bu pulla ne edeceksiniz? Niye gelmişsiniz? Düzü real olarak fikirləsək, magistr təhsilimi devam etdirmek istəyirəm. Qabaqçılıq ölkələrdən birində. Ama xəyalpərəst kimi fikirləsək, düzü öz firmam olmasını çok istəyirəm. Yani o... Zaqatalı da bu mümkündür. Bəli. Ne saxlayacaksınız? Düzü egzotik heyvanları çok sevirəm ve bu yaxınlarda sosial medyada fəallaşan ve popülerlaşan bir xanım öz fermasında egzotik heyvanlar saxlayır. Yani niyə də Azərbaycanın elə biri olmasın diye düşündüm. Eynən Şamaxıdakı alpakaların yanına camaq gəlir. Onlar oxşayabilir, yəni müxtəlif canlılar olabilir. Olabilir, olabilir. Özdə siz Zaqatalada yaşayırsınız, təkcə Azərbaycandan yox, qonşu ölkələrdən də gələcəklər. İlkin kapital buradan başlaya bilər. Uğurlar sizə. Çox sağ olun. Xatırladım ki, qaydalara görə siz 15 suala cavab verib 100 min manatı qazana bilərsiniz. Bu yolda sizin 3 köməyiniz var. 50-50-yə, dosta zəng. Ve tamaşaçıların köməyi. Yadda saxlayın ki, 5-ci sualda ilk itirilməyən məbləği 200 manatı kazanacaksınız. 2-ci itirilməyən məbləği isə təyin etmək öz əlinizdədir. Bunu istənilən an edə bilərsiniz. Odur ki, diqqətli olun ya da diqqətsiz də ola bilərsiniz. Mən sizə xatırladacağım. Hazırsınız? Bəli. O zaman milyonların şovsu sizin üçün başlayır. Birinci sual və 10 manat. Əlavə gəlir mənbəyi olmayan şəxs haqqında nə deyirlər? A. Kinoya baxır. B. Tamaşaya baxır. C. Güzgüyə baxır. Yoxsa D. Maaşa baxır. Düşünürəm ki, əlavə gəlir mənbəyi yoxdursa, yəqin ki, maaşı işləyən insandır. Və D variantının olduğunu fikirləşirəm. Ona görə də maaşa baxır son qərarım. D. Maaşa baxır. Bəli. Doğru cevap verdiniz. Yüz min kazansa siz artık maaşa bakmayacaksınız. İkinci sual, 20 manat. Evveler Azerbaycan'da inzibati erazi vahidi necə adlanırdı? A. Faciye, B. Qəza, C. Fəlakət, D. Müsibət. Seçmək istəyirəm. B variantı qəza son qərarımdır. B qəza deyirsiniz. Bəli. Bu dəfə də yanılmırsınız. Davam edək. Üçüncü sual və 50 manat. Hansı idman oyununda DNA tələb olunur? A. Futbol, B. Beyzbol, C. Tenis, D. Basketbol. Mən B variantını seçəcəm. Beyzbol son qərarımdır. Doğru cavab verdiniz. Dördüncü sual veya 100 manat. Rəqəmsal informasiyanın yazılması ve saxlanması için elektron yaddaş qurğusu necə adlanır? A. Flash card, B. Green card, C. Plus card, D. Pan card. Mən A variantını seçmək istəyirəm. Flash card son qərarımdır. A. Flash card deyirsiniz. Flash card doğru cavabdır. Müzik
5-ci sual və ilk itirilməyən məbləği qazana bilərsiz. 200 manat. Məndə sığar iki cahan, mən bu cahana sığmazam misrasının müəllifi kimdir? A. Nizami, B. Fizuli, C. Nəsimi, D. Xaqani. Məncə Nəsimidir. C variantı son qərarımdır. C. Nəsimi. Gövhər ilə məkan mənəm, gövnü məkana sığmazam. Nəsiminin sözləridir. Simuzer, sizi qısaca necə çağırırlar? Bir çox deyimlə çağırırlar. Sima deyəndə olur, Simu deyəndə olur. Amma çox vaxt iş yerində və yaxud da belə dostlarım elə Simuzer deyir. O zaman bir şey dəqiqləşdirəm. Hansı xasiyyətiniz, hansı cəhətiniz sizə 100 min manata aparan yolda mane ola bilər? Qərarsızlıq, mən deyərdim. Bu nədəndir? Bəzən olur ki, bir şeyi bildiyim halda tərəddüd eləyə bilirəm və məncə mənim 100 mində ən böyük, yəni çatmağıma mani ola biləcək xarakterim məncə qərarsızlıq ola bilər. Arzu edirəm ki, bu dəfə bu keyfiyyətiniz sizə mani ola bilməsin. Ümid edirəm. 3 köməyiniz var və onlardan istifadə etməmişsiniz. İrəlidə 10 sual var və 6-cı sualın 300 manatını itirilməyən məbləğ təyin etmək istəyirsinizmi? Yox, hələ ki eləmək istəmirəm. Onda sual. Ağacın tutmaq olmaz, ətirindən doymaq olmaz tapmacasının cavabı nədir? A. Ərik, B. Şaftalı, C. Dondurma, D. Qızılgül. Düzü D variantı olduğunu düşünürəm və köməklərimə istifadə eləmək istəmirəm bu sualda. D. Qızılgül, bu son qərardır? Bəli, son qərarımdır. D. Qızılgül və ağacın tutmaq olmaz. Ətrindən doymaq olmaz. Açması Qızılgül. Yedinci sualım. 400 manat qazandırır. Bu 400 manat itirilməyən məbləğ təyin edilsinmi? Yox, gəlin davam edək. Sual. Pelorus Jack adlı hansı canlı Yeni Zelandiyada 30 ilə yaxın müddətdə gəmiləri müşayiət edirdi. A. Köpək balığı, B. Delfin, C. Tutuquşu, D. Qağayı. Düzü bu sualla bağlı, yəni dəqiq məlumatım yoxdur. Amma müşayiət etməsindən yola çıxaraq düşünürəm ki, suda yaşayan bir canlı ola bilər. Amma əmin deyiləm. Mən köməklərimdən birindən istifadə eləyəcəm. Zaldan kömək istəyirəm. Tamaşaçıların köməyindən istifadə edəcək. Hörmətli tamaşaçılar, pultları əllərinizə götürün. A, B, C, D düymələrindən birini sıxmaqla bu sualla bağlı fikrinizi bildirə bilərsiniz. Sual belədir. Pelorus Jack adlı hansı canlı Yeni Zelandiyada 30 ilə yaxın müddətdə gəmiləri müşahidə edirdi? A, köpək balığı, B, delfin, C, tutuquşu, D, qağayı. Səs verə bilərsiniz, səs vermə başlayır. Onlar deyir ki, bu delfindir. 57% əmindir ki, bu delfindir, B delfin. Mən B delfin demək istəyirəm, B son delfin. Qərarımdır. B delfin deyirsiniz. Bu canlı 19-cu əsrin sonu ta 1912-ci ilə qədər hökumət tərəfindən qorunurdu. Maraqlıdır ki, onun erkək və ya dişi olduğunu bilmirdilər. Amma adını Jack qoymuşdular. Pelorus Jack delfin idi. Təşəkkürümü bildirirəm. Tamaşaçılar bunu bacardı. Təşəkkürümü bildirirəm mənə kömək olduqları üçün. Sağ olsunlar. 8-ci sualın 750 manatını itirilməyən məbləğ təyin edirik. Eləyək. 8-ci sualı itirilməyən məbləğlə bildirək. 750 manatı itirməyək. Sual.
Sual. Bakının qədim yaşayış məskənlərindən olan Əmircanın köhnə adı nə olub? A. Xilə. B. Abazallı. C. Daşbulaq. D. Fərcan. Nə vaxtsa Əmircanda olmuşuz? Xeyr, olmamışam. Bu, Azərbaycanın ən gözəl xalçalarının toxunduğu Bakı kəndidir. Bu, həm də insanları çox gözəl olan Afşeron kəndlərindəndir. Mən qalır özüm bircə, onun köhnə adını tapmaq. Düzdür, bu köhnə adından danışırıq, amma sizcə Əmircanın köhnə adı nə ola bilər? Düzü, heç bir məlumatım yoxdur. Məlumatı bilmirəm. Olan dostunuz var mı, zəng edək? Düzü, bilmirəm, amma köməyimdən istifadə eləmək istəyirəm. Hansından? Telefonla zəng eləmək istəyirəm. Kime? Bu sualda. Məhbara Qasməliyeva zəng eləmək istəyirəm. Nəyinizdir? Bacımdır, digər bacım. Ha, əla. Ananız da yanındadır. Bəli. Görək, onlarda alınacaq mı? Gəlin, Mehbariyə zəng vuraq. Alo. Salam, axşamınız xeyir olsun, Mehbariyə. Salam. Sizi narahat edən milyonların şovsundan Fatihdir. Aa, buyurun Fatih, eşidirəm. Mənimlə üz-üzə Simuzer əyləşib. Bilmirəm, xəbəriniz var idi ya yox. O bugün bizimlə oynayır. Aha, bəli. Və növbəti sual 8-cidir. 750 manatı qazanmaq üçün köməyinizə ehtiyac duyur. Kömək etmək üçün müsaitsiz? Bəli. Simuzer, 30 saniyə vaxtınız var. Mehbarə, Bakının qədim yaşayış məskənlərindən olan Əmircanın köhnə adı nə olub? Xilə, B. Abbazalı, C. Daşbulaq, D. Fərcan. Əmircanın köhnə adı soruşulur sualda. Xilə, Abbazalı, Daşbulaq, yoxsa Fərcan? 12 saniyə vaxtım var. Xilə, Daşbulaq, Abbazalı, yoxsa Fərcan? Suraxanı. Au, nə Suraxanı? A. 30 saniyə əfsuslar olsun ki, sizin xeyrinizə işləmədim. Mən digər köməyimdən də istifadə eləmək istəyirəm. 50-50-yə. Bəli. Kompüterdən iki səhv variantı yığışdırmağa xahiş edirəm. Fikir verin. Xilə və Fərcan qaldı. Mən tərs məntiq istifadə eləyəcəm bu dəfə. İçimdən keçən variantı deməyəcəm Fərcanı. Mən Xiləni seçmək istəyirəm. A, Xilə deyirsiniz? Bəli. Niyə? Düz əmin deyiləm, çünki Fərcan və Əmircan çox oxşardı. Bilmirəm. Qərarınız? Səhv cavab 200 manat itirirsiniz, doğru cavab 350 manat qazanırsınız və 750 manat itirilməyən məbləğə çevrilir. Cavabınız? Mən Xiləni seçmək istəyirəm. A, Xilə? Bəli. Bu son qərardır? Son qərarımdır. A, Xilə deyirsiniz. Əmircan Bakının şərqində, Şor gölünün sahilində yerləşir. Bakının bayaq adı çəkilən Suraxanı rayonunun mərkəzi sayılır. Qədim adı? Qədim adı Fərcan deyil. Xilədir! Nə dediniz onun adına? Əks məntiq? Tərs məntiq. Tərs məntiq. Oyunu tamam öz xeyrinizə çevirdiniz. İkinci itirilməyən məbləğ sizdə. İndən belə 7 sual qalıb. Sualların çoxu geridə qalıb. Kömək yoxdur. Yoxdur. Bəyəm bu bizə mane olur? Məncə olmayacaq, amma sualı görək birinci. 9-cu sual. 1500 manat. Yazıcı Anarın ədəbi qəhrəmanı təxminə ad günü hədiyəsi olaraq Zaura nə göndərmişdi? A. Kitab. B. Saat. C. Qalstuk. D. Alışqan. Düzü filmə çox, yəni, uzaq keçmişdə baxmışam və
Xatırlamıram hal-hazırda nə hədiyyə göndərdiyini. 5 mərtəbəli evin 6-cı mərtəbəsini də yəqin oxumamısınız. Oxumamışam. Sualı oxuyanda və variantları görəndə ilkin olaraq D variantı çox yaxın gəldi. D? Bəli. Alışqan çox yaxın gəldi. İndi deyəcəksiniz yenə tərs məntiq. Cavab verəcəksiniz qalstuk. Hansı iki variant arasında qalmışsınız? Qalstuk və alışqan arasında qalmışam. Qalstuk yoxsa alışqan? Amma qalstuku göndərsə, o nə məna ifadə edə bilər Zaur üçün? Kiməsə qalstuk hədiyə eləmişsiniz? Yox, eləməmişim. Mənə bu qalstuku, misal üçün, hədiyə ediblər. Hədiyə ediblər və deyiblər ki, bunu elə bir verilişə giyinərsən ki, orada 100 min manat qazanılsın. İndi bilmirəm, bu verilişdir, yoxsa yox. Geyib gəlmişəm. Mən risk eləmək istəyirəm. Bu dəfə içindən keçəni deyəcəm. Deyin. Təs məntiq yoxdur. Mən D variantını demək istəyirəm. Alışqan. Bəli, alışqan. Bu son qərardır? Son qərarımdır. D alışqan deyirsiniz. Görəsən, tamaşaçılarımız nə deyəcək? Mən bu sualı onlarla oynamaq istəyirəm. Sizinlə oynayanda həyəcanlanıram. Onlarla daha rahatdır. A, B, C ya da D hərfini göndərəcəklər. 9677 nömrəsində bütün cavablar olacaq. Düz cavabları seçəcəm. Onların içindən bir nəfərə 100 manat hədiyə edəcəm. Bu çox uzaqda yox. Üzümüzə gələn bazar ertəsi səhər saat 11-də İctimai Televiziyanın Facebook səhifəsində baş tutacaq. Odur ki, mütləq oynayın. Uğurlar! Ötən verilişimizdəki SMS oyununun qalibi Zərdabdan Rüfət Əsədov oldu. Xoş gördük, hörmətli tamaşaçılar. Bu milyonların şousudur. Verilişimizin baş sponsoru Azərbaycanın və regionun ən böyük bankı ABB-dir. Bu yazı çanarın ədəbi qəhrəmanı Təxminənin ad günü hədiyəsi olaraq Zaura nə göndərdiyi haqda sual idi. O hədiyəni Spartak almışdı. Təxminənin qonşusu Mədinə isə bu hədiyəni Zaura çatdırmışdı. Alışqan variantı bizi zalda izləyən tamaşaçıların yalnız 4-də 1-nin razılaşdığı versiyadır. Cəmi 25% tamaşaçı düşünür ki, bu alışqan olub. Amma onların nə düşündüyü önəmli deyil, önəmli olan sizin cavabınızdır. Və o, doğrudur. ...500 manat kazandı. Cavabı bilməyə. 1500 manatınız var. İrəldə 6 sual. O 6 sualdan daha biri. 3000 manat üçün oynayırsınız. Sual belədir. Məşhur müğənni və bəstəkar Joe Dassen'in tam adı nə idi? A. Joseph... B. John, C. Joshua, D. George. Düzü yenə də sual oxuyanda, variantları ilk görəndə Joseph çox yaxın gəldi mənə. Amma yəni əvvəlki sualdakı kimi şanslı olmaya bilərəm. Niyə ki? Kim şanslı olmamaq haqqında siz danışmayın. Xahiş edirəm. Mən düzü xarici filmlərə və s. çox baxan biriyəm və orada Joshua adını demək olar ki, gündəlik həyatda istifadə eləmirlər. Həmişə qısa variantından istifadə edirlər. Amma qısa variantı Joe olaraq mı keçir? Əmin deyiləm. Bəlkə Josh-dur. Josh. Yox, məncə bu 4 adın 4-ünü də Joe-ya qədər qısaltmaq olar. Mümkündür. Sadəcə mən başa düşə bilməm. Sizin sanki cavabınız hazırdır. Bilmirəm, məni yoxsa özünüzü inandırmağa çalışırsınız ki, o doğrudur. Joseph Dassen. Düzü çox yaxın gəlir mənə. Amma yəni bu sadəcə yəni bir sizin dediyiniz kimi intuisiyadır. Heç bir məntiqi olaraq düşünmürəm. Bugün intuisiya sizi ancaq qalib edib. Bayaq dediyim kimi, mən qərarsızlığım mani olacaq, belə görürəm mənim ilə getməyəm. Hələ ki, qərarsızsız, oyundasız. O andakı qərar verdiniz ki, mən gedirəm, pulu götürüb çıxıb gedmək istəyirəm, oyun onda bitəcək. Mən bura düzü gələndə xoş bir xatirə olaraq beynimdə düşünərək gəlmişdim. Çıxır gedir. Yox, mən risk edəcəm. Gedən adama oxşuyur.
Mən risk eləyəcəm. Risk eləyəcəksiniz? Bəli. Aha, cavabınız? Düzü bu dəfə içimdən Josef gəlir. Və? Josef Dasin. Və? Və mən A variantını seçirəm. A, Josef! Bu son qərarımdır. Ooo! John yox, George yox. Joshua yox, Josef Dasin? Mən də düşünürəm ki, Joshua'dır cavab. Bayaqki kimi, amma bilmirəm. Mən düşünürdüm ki, iki dəfə bəxtiniz gətirdi. Tərs məntiqi seçdiniz, bir də bəxtiniz gətirdi. Sonra iki dəfə də bəxtiniz gətirdi. Dedim, indi də tərs məntiqi seçərsiniz və Joshua variantını seçərsiniz. Joshua olduğunu düşünürəm. Amma bu dəfə düzü tərs məntiq deyil, içindən gələni seçmək istədim. Yəni, səhv çıxsa da, ən azından risk eləmiş oldum. Joe Dasin əslən Yahudi idi. Yahudi idi və onun Joshua olmaq ehtimalı heç gözünüzün qabağına gəlmədi. Siz onun Yahudi olduğunu bilmirdiniz. Ona qalsa siz onun adını da bilmirdiniz. Onun bütöv adı Josef idi. $3,000 kazandı o. $3,000. Simuzer, bu ne oyundu böyle? Oyunun 1/3 geride kalıp... Ve şoktayım. Ben de şoktayım. 5 sualınızdan sonra 100,000 manatınız olabilir. O 3 köməksiz oynuyor. Hörmətli tamaşaçılar. Adama intuisiyası kömək olanda ona milyonların şovsundakı 3 kömək lazım deyil. Və sizə maraqlı bir şey deyim ki, mən həyatda heç vaxt intuisiyaya güvənərək, yəni qazanan insan olmamışam. Ya oxuyaraq, ya da ki, məntiq olaraq yanaşmışam. Yəni, sırf içindən gələn bir şey cavab qazanmamışam. Yaxşı ki, intuisiyanı bura saxlamışsınız. Növbəti sual işitmək istəyirsiniz? Bəli. 5000 manatlıq sual verirəm. 5000 manat. 11-ci sual. Amerika Birləşmiş Ştatlarının Kubaya qarşı qəbul etdiyi Kuba demokratiyası haqqında qanunun digər adı nədir? A. Ohm qanunu, B. Newton qanunu, C. Torricelli qanunu, D. Pascal qanunu. Əvvəlki suallarda doğrudan da, yəni, sualdan sonra variantları görəndə içimdən bir variantın daha yaxın olduğunu hiss eləyirdim. Amma indi sualların cavabları oxuyanda düzü heç biri yaxın gəlmir. Necə? Və belə deyim də, sırf demokratiyaya aid nəsə bir yanaşma tətbiq eləyiblər, böyük ehtimal. Və hansı qanunu qoya bilərlər? Mənim içimdə belə bir his var ki, bu ya Amerika Birləşmiş Ştatları, ya Kubada o zaman... Və böyük ehtimal ki, ABŞ-da, əgər Kubaya qarşı qəbul edilibsə sözü gedən qanun, böyük ehtimal ki, ABŞ-da qanunun qəbul olunmasında xüsusi rolu olmuş şəxsin soyadı ilə bağlı sənəddir. Mən səhv cavab versəm, yəni 3000 manatdan 750 manata düşəcəm. Elədir. Düz cavab versəm, 5000 udacam. Düzü çox yaxşı məbləğdir, amma... Yaxşı nədir? 5000 nə vaxtdan ya 5000 nə vaxtdan yaxşı məbləğdir. 5000 əla məbləğdir. Əla məbləğdir, bəli. Yəni yenə mənim içimdəki səs deyir ki, risk elə. Amma mən bu dəfə intuisiyam yox, məntiqimi dinləmək istəyirəm, düzünü desəm. Simuzer xanım, mənim imkanım olsaydı, mən sizi ilə yox. Sizin içinizdəki səslə oynayardım. Heyif ki, mən sizinlə oynamaq zərurəti qarşısındayım. Güman ki, siz getmək istəyirsiniz. Düzü, çox qərarsızam bu dəqiqə. Amma Pascal qanunu cavabı mənə o qədər deyir ki, məni seç. Seç də, ay bacı, nə deyirəm ki, seç.
Cəmaat ona görə 100 min qazana bilmir. Daxili səsin sənə deyir ki, Pascal qanunu. Sən desən, yo, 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 deyən, bu, ola bilməz. Axı, mən bayaqdan qışqırırdım, daxili səsin qışqırırdı ki, filan variant, o variant, bu variant, hamısı düz çıxırdı. Nə oldu, daxili səs xarab oldu? Balonun əmin deyiləm. Simuzə, oyununuzu oynayın. Siz bura pul dalıcan gəlmişsə, o başqa məsələ. 3000-i verim, çıxın gedin. 2 dəqiqəlik işdir. Bu tam karta, ABB Mobile tətbiqi vasitəsilə pulu köçürdəcəm, sağollaşacam, gedəcəksiniz. Amma soruşacam, soruşacam ki, variantınız nə idi? D Pascal qanunu deyəcəksiniz. Düz çıxdığı təqdirdə də heyfslənəcək. Səhv çıxa bilər. O da ola bilər. Ümid edirəm, yəni oyunu dayandırsam səhv çıxacaq o variant, çünki düzü risk eləmək istəmirəm. İçimdəki səs uca qorxur. O qorxmur. Mən qorxan siz özünüzsünüz. Yenə deyirəm, mən sizin daxili səsinizə inana-inana buracan gəlmişəm. Siz hələ də ona inanmırsınız. O 10 suala cavab verib və 3000 qazana bilib. Mən oyunu dayandırmaq istəyirəm. Düzü Pascal çıxsa, intuisiyama yəni halal olsun deyəcəm bugün. Mən sizə halal olsun demək istəyirəm. Ona görə deyirəm qalın. Son qərarınız? Oyunu dayandırmaq istəyirəm. Bir mənalı. Bəli. Yaxşı. Oyunu dayandırırıq. Oyunu dayandırırıq və siz tam kartda 3000 manat pul qazanmış olursunuz. Pulu yükləməmişdən öncə sizdən bir daha soruşmaq istəyirəm. Cavab verəsi olsaydınız, nə cavabını verəcəkdiniz? Pascal qanunu seçərdim. D Pascal qanunu. Bəli. Bu qanunu hazırlayan Robert adlı senatorun soyadı qanuna ad verib. Robert Pascal deyil. Robert Taricelli idi. Hər halda söz verdiyim kimi indicə adınıza açılmış bu debit və kredit kartı olan tam karta qazandığınız 3000 manatı yükləyəcəm. Xatırladıram ki, bu kart sizə çox geniş imkanlar verir və bu geniş imkanlar haqqında danışırıqsa, əlbəttə birinci növbədə onu deməliyəm ki, siz bu kart vasitəsilə həmişə alış-veriş edərkən mağazaların sizi 24 ay gözləməyini təmin edə bilərsiniz. Eyni zamanda ABB Mobile vasitəsilə köçürməni edirəm deyə onu da deyim. Siz də ƏDV faizlərini alış-verişdən sonra daha rahat şəkildə geri almanız üçün bu kömək olacaq. Uğurlar. Çox sağ olun. Evə qayıdanda birinci edəcəyiniz nə olacaq? Düzü evdəkiləri qucaqlamaq və sevincimi onlarla bölüşmək. Düzü bura gəlməkdə birinci istəyim xoş xatirə yaratmaq idi, gələcəkdə fikirləşib xoşbəxt hiss eləmək üçün. Amma yəni, bugünkü oyun düzü yəni, möhtəşəm keçdi mənim üçün. Sizə və komandanıza öz təşəkkürümü bildirirəm bu şansı bizə verdiyiniz üçün. Və ancaq təşəkkür bildirə bilərəm hamıya dəstək olduqları üçün. Mən isə ən böyük təşəkkürü, əlbəttə, sizi böyüdən valideynlərə, müəllimlərinizə və heç şübhəsiz ki, sizi tək qoymayan möhtəşəm auditoriyaya çatdırın. Çox sağ olun ki, düzgün məsləhət verdiniz. Salamat qalın. Sağ olun.
Çox parlaq bir oyun. Simuzər həqiqətən bizi valeh etdi. Görək, növbəti oyunçumuz da bu qədər uğurlu ola biləcəkmi? Qarşılayın, Bakıdan Elçin Hacıyev. Xoş gördük Elçin mənim. Xoş gördük Fatih bəy. Mən bilirəm ki, siz də televiziyada çalışmısınız. Bəli. 94-cü ilə qədər. Bəli. Fatih bəy, mən 91-ci ildən 94-cü ilədək Azərbaycan televiziyasında çalışmışam. Orada çalışanda işlədiyim müddətdə o musiqi klipləri toplamağı xoşlayırdım. Və mənim ən çox xoşum gəldiyi və bizim Türkiyənin böyük sənətkarı Barış Manço'nun mahnılarını çox xoşlayırdım. Aha. Mənim öz o video yazı otağımda çalışırdım, onun o video kliplərini toplayırdım və boşluq olanda qulaq asırdıq. Qəşəng. Həmişə bu insanı mən televizyada görəndə onun o vaxtı çox verilişləri var idi. Türkiyə televiziyasında da verilişlər gedirdi və baxırdım. Və arzu edərdim ki, mən o insanla görüşüm. Deməyin ki, Bakıya gələndə görüşdünüz. Elə də oldu. Ooo! Bu hansı şəraitdə oldu? Mən işdə idim həmin günü və iş otağının birdən qapısı açıldı. Televiziyanın rejissoru ilə içəri daxil olan sizdə kim olar? Barış Manço. Nə danışırsınız? Rejissor onu sizin yanınıza ona görə gətirmişdi ki, buyur, Bakıdakı fanatınla tanış o. Məncə yox, məncə ona görə yox. Mən Bakıda olarkən Azərbaycan televiziyasında çıxışı vardı, verilişi vardı. Bəli. Və mən işləyən otaqda da, mən də video yazı səxində işləyirdim. Orada həmin o müddət o çəkilişlər olmalıydı, o yazılar olmalıydı. Aaa, belə tanış oldunuz. Bəli. Qapıdan girəndə, içəri girəndə mən onu gördüm və çox şok oldum. Şəkil çəkdirdiniz? Şəkil çəkdirdik, yeni şəkili bilməm haradadır. Amma ki, mən də öz o vaxtı orada həmin o işdə oturanda, o rejissorla söhbət eləyəndə, o arada fasilə olanda. Bir vaxt tapıb o düymənin həmin o Barış Manço'nun video kliplərindən birini qoydum. Bunu görəndə o çox təəccübləndi və sevindi. Hətta türkcə şubəyə miyimdir? Və bu mənim üçün böyük xatır oldu. İndiyə qədər də neçə illər keçib üstündən bu xatirə həmişə yadımdadır. Allah rəhmət eləsin, böyük sənətkarı. Elçin mənim, bir böyük xatirəni də bugün burada yazmaq lazımdır. İnşallah. Bugün burada tək deyilsiniz. Bəli. Dostunuz, yoldaşınız kimlə gəlmişsiniz? Qohumum Hikmət bəylə. Hikmət bəylə. Hikmət bəy, xoş gəlmişsiniz. Beləliklə, sizi 15 sual gözləyir və bu 15 suala hamısına doğru cavab verilsə, 100 min manatı qazanmış olursunuz. Üç köməyiniz var. 50-50-yə, dosta zəng və tamaşaçıların köməyi. Beşinci suala cavab verdiniz, 200 manat. İlk itirilməyən məbləği qazanırsınız. Sonra ikinci itirilməyən məbləği biz təyin etmirik, özünüz təyin edirsiniz. Oyunun istənilən məqamında bunu edə bilərsiniz. Mən sizə xatırlatma edəcəm. Nə qədər qazanırsınız, qazanın. Elə bu axşam tam kartınızda sizinki olacaq. Uğurlar. Birinci suala hazırsınız? Bəli. O zaman milyonların şovsu sizin üçün başlayır. Birinci sual və 10 manat. Suyun qarşısını kəsmək üçün çəkilən sədd necə adlanır? A. Söz B. Cümlə C. Misra D. Bənd Mənim fikrimcə bu seçilən göstərilən variantlardan ən uyğun gələni bənddir. D, bənd, son qərarım. D bəndini seçirsiniz. D, bənd. Düzdür. Çətini başlamalıdır. İkinci sual 20 manat. Deyimə görə qorxan adam gizlənməyə nə axtarır? A. Sıçan deşiyi B. Qartal yuvası C. Toyuq hini Yoxsa D. İddamı? Fikrimcə, deyilənlərə görə bu sıçan deşiyi olmalıdır. A. Son qərarım. A. Sıçan deşiyi cavabını verirsiniz və yanılmırsınız. Müzik
Üçüncü sual 50 manat. Aşağıdakilardan hansı musiqi notunun adı deyil? A. Do B. Fa C. Ma D. Re C. Bendi, Ma, son qərarım. Ma not adı deyil. Düz buyurursunuz. Do, Re, Mi. Ma yox, Mi'dir. Mi. Dördüncü sual və 100 manat. Sosial şəbəkələrdə bildirilən R-yə nə deyirlər? A. Browser B. Comment C. Spam D. Server B. Comment son qərarım. B. Comment. Browser web səhifələrin internetdə axtarışı üçün proqram təminatıdır. Spam bilirik, o kütləvi olaraq yayılan məktublardır, arzu olunmaz reklamlar. Serverdəki xüsusi kompüter və ya proqram təminatıdır. Comment isə rəydir. Düzdür. Beşinci sual və 200 manat. Bu ilk itirilməyən məbləğ ola bilər. Gec yetişən armud sortu necə adlanır? A. Daş armudu B. Kərpic armudu C. Beton armudu D. Qəmbər armudu Bu daş armudu olmalıdır. A. Daş armudu son qərarım. A. Daş armudu. Bəli. Yumru şəkilli və çox davamlı armud növü məhz belə adlanır. Düz buyurur. Elçi müəllim, ilk itirilməyən məbləği qazandınız. Sağ olun. 200 manat təqaüdünüzdən çoxdur, azdır? Azdır. Aa, yaxşıdır, yaxşıdır. Bəs 100 min manat sizin üçün çox böyük məbləğdir, yoxsa böyük məbləğdir? Əslində, çox böyük məbləğdir. Bu pul sizə nə üçün lazımdır? Pul düzü birinci növbədə Övladımın gələcəyinə yatırım eləyə bilərdim onun. Bir övladınız var? Təhsilində, bəli. Hal-hazırda bu il magistratura daxil olub Türkiyəyə. Yaxın vaxtlarda ora gələcək. Aaa, nə yaxşı. 100 min necə yerinə düşər? Bütünü unudarsınız, pulu verərsiniz ona ki, bax, Götür bu kartda pul, kodu da filandır. Götür, get, mənə dayı, nə zəng vur, nə axtar və salam. O 100 min o da sənə. Aydın, bəli. Yəni, oradan biraz pul qalsaydı, mənim arzum olardı ki, səyahətə çıxardım. O uşaqdan asılıdır. O, bəli. Bu kartda pul qoysa, qoysa. Sizə nəsə qalır. Qoymasa, yox. Elçi mənim, uğurlar. Sağ olun. 10 sual qalıb, 3 köməyiniz var. İnşallah. Bu yolu axıra qədər gedən olmayıb. Bu siz ola bilərsiniz. Altıncı sual və 300 manat. Bu 300 manat itirilməyən məbləğ təyin edilsin ya yox? Fikrim zərət təzdir. Yaxşı. Sual. Qarışqa yiyən dəqiqədə 160 dəfəyə dək nə edə bilir? A. Tullanmaq B. Dişləmək C. Dil çıxarmaq D. Askırmaq Bir variant var. Beynimdə, çünki qarışqayı yiyən, biləyəm ki, qarışqaları o dilini yapışdırıb yeyir. Məsələ, elə bir heyvanlara aləmdə bir veriliş görmüşəm. Hə, yəni onu görmüşsünüz? Bəli, o dilini çıxarıb yapışdırıb yeyir. Amma dəqiqədə 160 dəfə ola bilər. Niyə olmasın ki? Hər saniyədə. 2 dəfə, 3 dəfə. Sonra da şərt deyil ki, bir dəqiqə güdüblər, bu da 160 dəfə edib. Bəlkə 5-10 saniyə güdüblər, başa düşüblər ki, bir dəqiqə bunu etsəydi, bu 160 dəfə ola bilərdi. Acgöz qarışqa yiyən. Dəqiqədə 160 dəfə tullanmaq. Niyə tullansın? İdmansı da heç tullansın. Dişləmək. Eşitmişsiniz kimisə qarışqa yiyən dişləsin? Özdə diyanmasın, ha, sakitləşməsin. Dəqiqədə 160 dəfə sürəti ilə bunu etsin. Qarışqa yiyən də askırmayasan da. O ki, askırmağa başladı. Bir dəqiqədə 160 dəfə. Ola bilər belə şey? Gülürsünüz, Elçin Mərim.
mən sizdən biri qərar verim. Deyin. C bəndi dil çıxarmaq son qərarım. Dil çıxarmaq C, C bəndi dil çıxarmaq bəli. Anladım sizi. Qarışqa yeyənlərin ümumiyyətlə dişləri olmur, dişləyə bilməzlər. Onlar qarışqaları yemək üçün uzun 50-60 cm-lik dillərini dəqiqədə 160 dəfəyə dək sürəti ilə çıxarıb içəri salırlar. Pul gəldi bura. Gözünüz aydın 300 manat. 7-ci sualın 400 manatını itirilməyən məbləğ təyin etmək istəyirsiniz? Hələ 3 kömək köməkçim var. Kömək şanslarım var. Ona görə saxlayaq hələ. Yaxşı, əlbəttə. Siz istəyən kimi olsun. Sual. Ədəbi qəhrəman Sherlock Holmes'un sevimli musiqi aləti hansı idi? A. Kontrabas. B. Klarnet. C. Piyanino. D. Skripka. Arthur Conan Doyle'un əsərinin qəhrəmanıdır Sherlock Holmes. Filmlərinə də baxmışam. Baxmışsınızsa görmüşsünüz yəqin. Yadıma düşür. Hansı? Kontrabas deyil. Bu çox böyük həcmli musiqi, musiqi alətidir. Klarnet inanmıram. O vaxtı klarnet. Piyanino və skripka ola bilər. Hansıdır görəsən? Onun sevimli musiqi alətindən söhbət gedir. Ah, yadıma düşdü. O filmində skripka idi. Skripka da çox gözəl ifa edirdi. Mən düşünmürəm ki, ədəbi əsərdə kontrabas olub, filmdə skripka çəkiblər. Yəqin ki, onda ədəbi qəhrəmanın da sevimli musiqi aləti... Bəli, çox böyük gümanla skripka, D bəndi, son qərarım. D skripka deyirsiniz. Adətən cinayətin üstünü açarkən, düşünmək lazım olanda o bir musiqi alətində ifa edirdi. Və o, skripka idi. Yaxşı, 7 sual geridə qalıb. 3 köməyiniz yerində. 8-ci sual və 750 manat. Bu 750 manatı necə itirilməyən məbləğ təyin edək? Bir qədər gözləyək, yəni köməklərimdən. Mən sizin nə qədər istəsəz gözləməyə hazırım. 750 manatlıq sual. Buyurun. 1294-cü ildə Elxani hökmdarı Keyxatuxan tərəfindən buraxılan Çao adlı pullar hansı materialdan hazırlanmışdır? A. Daş. B. Kağız. C. Dəri. D. Gil. 1294-cü ildə. Hansı ola bilər görəsən? Bax, kağız da kəşf olunmuşdu. Elxanilər düşünür ki, kağızın nə olduğunu artıq bilirdilər. 1294. 13-cü əsrin sonu. O vaxta aid kağız pullar rastınıza gəlib heç? Tarix muzeyini yada salın. Adı da bir qəribə, İtalyan adıdır, Çao. Pulum. Bu İtaliyadan gəldiyinə görə olmaz. O vaxt İtalyan çətindir. Bu Elxanilərin, bilmirəm, İtaliyadan əlaqəsi olub yoxsa yox. Bu nəsə başqa yerdən gəlir bu Çao. Daş niyə bıraxsınlar? Daşdan nə pul? Gil də ola bilər. Dəri. Baxın ha, sərt cavab versəz, biz sizə Çao deyirik. Mən istəmirəm belə olsun. Elçin müəllim, haqqı salamı itirmək istəmirəm. Daş, kağız, dəri, gil. Daşı emal etmək çətindir, onun üstündə pul zərb etmək o çox çətindir, yox? Bəli.
Güman ki, bu vaxta qədər necəsə qalıb da, bunu elə-belədən deməzlər. 100% arxeoloji qazıntılar zamanı tapılıb. Dəri vaxta qalmazdı. Çürüyərdi? Çürüyərdi. Nə qalardı? Kağız qalardı. Daş və gil ola bilər. Ya daş, ya da gil. Sadəcə 1294-cü ildə, yenə deyirəm, daş üzərində pul zərb etmək böyük bir güc tələb edir. Təsəvvür, elxanilərin daş sexi. Amma bu sualda axı yazılmır ki, qalıb, bu vaxtda qalıb. Sadəcə mən qalıbı ona görə deyirəm ki, başqa necə xəbər tutublar ki, belə pul var. Hələ üstündə çao da yazılıb. Tarixçinin əsərindən ola bilər. Tarixçi də bunu uydura bilməz ki. Hə, o dövrdə yaşamış, hansısa yazılı mənbə istinad edirsiniz. Hə. Tamaşaçıların köməyindən istifadə edək. Mən tamaşaçılardan pultları əllərinə götürməyi xahiş edirəm. A, B, C, D düymələrindən birini sıxmalısınız. Sual belədir. 1294-cü ildə Elxani hökmdarı Keyxatu xan tərəfindən buraxılan Çao adlı pullar hansı materialdan hazırlanmışdılar? A. Daş, B. Kağız, C. Dəri, D. Gil. Öz versiyanızı bildirmək üçün düyməni sıxın. Səs vermə başlayır. Onların cavabı hazırdır. Deyirlər ki, C dəri. Mənim üçün gözlənilməzdir. Çao. Çao. Ah, dəri, dəri aşılanması. Çao. Bilmirəm. Nə cavab vermək istəyirsiniz? Düzü, mən də bu cavabı gözləmirdim. 27% daşdır. 9% şanssızdır. 19% gildir. İki köməyiniz qalıb. Daş və dəri arasında qalmışam. Gildi ola bilər. Yeri gəlmişkən, daş ikinci ən populyar cavabdır. Elçin müəllim. Qərarınız. Bəlkə 50-50-yə? Olsun 50-50-yə. Kompüterdən iki səhv variantı yığışdırmağa xahiş edirəm. Vaho. Necədir sizin üçün? Dəri getdi. Bu da sizin inandığınız tamaşaçılar. Dəri getdi, qaldı kağızla gil. Yadınızdadır, mən sizə gil barədə deyirdim ki, oxşayır, çox oxşayır, çox oxşayır. Arada iki köməkdən istifadə etdiniz. Tamaşaçıların 9% kağız deyib, 19% gildi. Yenə deyirəm, 13-cü əsr kağız. Misal üçün, Nizami əsərlərini kağız üzərində yazırdı. Məncə dəri üzərində yazırdı, amma dəri də getdi. O 100 il əvvəl olub düzdür. Bəlkə də 150 il əvvəl, amma sadəcə başa düşmək istəyirəm də, bizim coğrafiyada kağız o zaman var idi ya yox. Hər halda, kağız yoxsa gil? Gil, son qərarım, de. De, gil deyirsiniz. Bəli. O vaxt xəzinədə adətən pullar ya qızıldan, ya gümüşdən olurdu. Bir dövr gəlib, qızıl və gümüş azaldığı üçün pulları başqa cür zərb etmək qərarına gəliblər. Sadəcə yeni zərb üsulu özünü doğrultmadığı üçün qalıcı olmayıb. Mən bilmirdim, sən demə o vaxtı kağız var imiş. Bəy kağız idi.
Elçi müəllim, çox heyif ki, mükafatınız arzuladığınız qədər çox olmadı. 200 manat qazanırsınız və mən o pulları sizə bu tam kartda hədiyə edəcəm. Xatırladıram ki, bu həm debit, həm də kredit kartıdır. Və başa düşdüyünüz kimi, elə bu axşam o 200 manatı arzuladığınız kimi xərcləyə bilərsiniz. Mükafatınızı tam kartınıza ABB Mobile tətbiqi ilə yollayıram və qeyd edim ki, siz bu tətbiqdə avto ödəmələri qoşub, bəzi ödənişləri tətbiq özü hər ay əvəzinizə vaxtı-vaxtında yerinə yetirə bilər. Xeyirli uğurlu olsun. Pullar artıq kartdadır. Sağ olun. Elçi müəllim, kağız pullara uduzduq. Fikir verdiniz. Amma bura kağız pullar qazanmaq üçün gəlmişdir. Həyatdır da. Qismət. Üzünüzdəki təbəssüm heç vaxt sizi tərk etməsin. Sağ olun. Salamat qalın. Sağ olun. Əziz tamaşaçılar, bu axşamı da sizinlə bərabər keçirdiyimə görə çox xoşbəxtəm. Çox sağ olun ki, baxdınız. Bu milyonların şousu idi və verilişimizin baş sponsoru Azərbaycanın və regionun ən böyük bankı ABB idi. ABB, müasir, faydalı, universal. Oynamaq həvəsiniz 100% yarandı. Mən olsaydım, daha irəli gedərdim. O zaman bu nömrəyə özünüz barədə yazın, anketi doldurub bizə geri göndərin. Bir gün mütləq burada görüşəcək. Gecə tezi var. Bir həftədən sonra isə mütləq verilişimizin növbəti buraxılışına baxın.